Salam, hər vaxtınız xeyir. Bu gün mən sizə sınaq 8-in həllini izah edəcəyəm. 1-ci tapşırıqda deyir ki, ifadəsi çoxhədli olarsa, n-in mümkün qiymətlərinin cəmini tapın. Deməli, burada aydındır ki, tam ədəd olması üçün məxrəc məxrəcə, yəni n-ə elə ədəd yazmalıyıq ki, 35 bölünsün həmin ədəd bizə tam ədəd versin. Yəni 35-in bölənlərini yazmalıyım. 35-in bölənləri aydındır ki, 1-dir, 5 7 və 35-dir. İndi biri bura yazanda x üstü 35 deməli bir hədlidir. Amma biri burdakı n-in yerinə yazanda 1 - 6, 1 - 6 daha doğru cavab -5 eləyirik. -5 olanda buna çoxhədlidir demək mümkün deyil. Çoxhədlə dəyişənin üstündəki qüvvət müsbət tam ədəd olmalıdır ya da ki 0 olmalıdır. Ona görə də burada 1 İkinci çoxhədliyi birhədliyə çevirmir. 5 də çevirmir. 5dən 6 çıxanda -1 qalır. Yalnız deməli çoxhədliyə çevrilənlər 7 və 35 də olur. Və bunların da cəmini soruşur bizdən 42. İkinci tapşırıq. 60 dərəcəli qövslü uzunluğu 2π-dir. Biz bilirik ki, çevrədə 60 dərəcəli qövslük 6 dənədir. Deməli buları mən 6 yerə bölsəm bir dənəsinin uzunluğu 2π-dir. Onda hamsının bir yerdə, yəni çevrənin uzunluğu olar 6 * 2 pi. Çevrənin uzunluq düsturu isə 2 pi r-dir. Burdan da tapıram ki, r er bərabərdir 6. Deməli, elə bizim də radiusu soruşur C variant. 3-cü tapşırıqda qüvvətə yüksəltməməlid. Qüvvətə yüksəltmə məni yerinə yetirməkdən ötürü 2-ni yazıb üstləri bir-birinə vururam. Və 2-ni -2-dir. -2-nin üstündə yazıram mənfi -1 * Mənfi -2 vurulsun -2 vurulsun 2. Bu da eləyir -2-nin üstündə -8 və -8 olduğuna görə 1 bölünsün -2-nin üstündə müsbət 8 yaza bilərəm. Bu da 1 bölünsün 256 eləyir. Doğru cavab olur A variantı. 4-cü testə baxaq. Tənlik verilmişizə kvadrat tənlik. Dx1 x2 bularının kökləridir. X1 ilə x2-nin fərqi 6-dır x1 - x2 = 6-ya və Vieta teoreminə görə bilirik ki, köklərin cəmi 4-dür. x1 + x2 də bərabərdir 4. Bunu özümüz yazıb tənliklər sistemi alıram və tərəf-tərəfə topluyuram. Burada alıram ki, 2 dənə x1 = 10-a, x1 = 5-ə. x1-in yerinə 5 yazıramsa, 5 - x2 = 6 olur. Buradan x2 də bərabərdir -1-ə. İndi ikinci hissəsində deyir ki, hasili sərbəst dədə bərabərdir. Yəni P-yə x1 və x2-nin hasili lazımdır. 5 vurulsun -1, bu da deyir -5, B variantı. 6-cı düzgün altıbucaqlının daxilinə çəkilmiş çevrənin radiusu. Deməli, 6-cı Düzgün altıbucaqlının 2 dənə diaqonal var. Deməli, diaqonal böyük bərabərdir 2a-ya. Diaqonal kiçik, yəni kiçik diaqonal bərabərdir kökdə 3a. Bunu deməli əzbərdən bilirik. Əgər diaqonal böyük 2a-ya bərabərdirsə, onda xarici çəkilmiş çevrənin radiusu a-ya bərabərdir, yəni tərəfinə. Daxilə çəkilmiş çevrənin radiusu isə kök altında 3a bölünsün 2-yə bərabərdir. Deməli, bunları biləndən sonra indi bizə deyir ki, çevrənin daxilə çıxırılmış çevrən radiusu 2 kök altında 3-dür. Deməli mən bu ifadənin 2 kök altında 3-ə bərabər olduğunu bilirəm. Burdan da kök altında 3-ləri ixtisar eləsəm qalar a = 4. Əvvəlcədən yazmışdım ki, r er də bərabərdir a-ya. Deməli bizə də soruşur ə, xaricinə çəkilmiş çevrən radiusunu, r-i də a-nı da 4 tapdığıma görə deməli bu da bərabərdir 4. Doğru cavab oldu 4. 6-cı testin cavabı a variant. 7-ci. ABSD paralelogramında, deməli, boz yerin sahəsini verir bizə, 12 bütöv sahəni soruşur. Burada deməli, burada 3 dənə üçbucaq var. Bu üçbucağın bir dənə hündürlüyünü çəksəm, bu hündürlüyü həm bunun, həm bunun, həm bunun, yəni hündürlükləri eynidir. Bu ikisinin oturacaqlarının cəmi isə bu verilmiş üçbucağın oturacağına bərabərdir. Ona görə də bunun sahəsi bu ağ yerlərin sahələrinə bərabərdir yəni ağların cəmini buzd yer bərabərdir. Ona görə də bütün deməli paraleqramın sahəsini tapmaq üçün 12-ni vururam 2-yə. Eləyir 24. B-nin hansı qiymətində tənliklər sisteminin sonsuz sayda həlli var? Sonsuz sayda həlli olması üçün nisbətlərin üçü də bir-birinə bərabər olmalıdır. Yəni 3-ün 1-ə nisbəti, -b-nin -3-ə nisbəti, 6-nın 2-yə nisbətinə bərabər olmalıdır. Bu 1-ci nisbətdə 3dür. Axırıncı nisbətində cavabı 3dür. Deməli ortadakı 3 olmalıdır. Bunu da tənasüb kimi işləsəm b = 9-u. Deməli b-nin 9 qiymətində. B variantı. Bu 8-ci testdir. 9-cu testə baxaq. Deməli verilmiş üçbucağın oturacağına parallel olan bir dənə xətt çəkilmişdir. Biz bilirik ki, əgər oturacağa parallel xətt çəkilibsə, deməli burada bu xətt ayırdığı üçbucaq, xəttin ayırdığı üçbucaq verilmiş üçbucağa oxşardır. İndi oxşarlığa görə yaza bilərəm ki, üçbucaq D B E oxşardır üçbucaq A B C-yə. İndi balaca üçbucağın yan tərəfi, yəni 4-ün böyük üçbucağın yan tərəfinə 4 üstəgəl a-ya olan nisbəti balaca üçbucağın oturacağının, böyük üçbucağın oturacağının nisbinə bərabərdir. Deməli, burada da 24 tənasüb kimi bursa 1^6a = 9 dəfə 4^36 6a = 12-yə a da bərabərdir 2 -yə. Bizdən də heylə bu d-a-nı soruşur. D-a-nı da a-nı işarə iləmişdim. Deməli, məsələ burda yekunlaşaraq D variantını qəbul edirik. 10-cu tapşırıqda 60-ın 60 dənə ədəd verilib. Bunlardan 3-ə bölünənləri a çoxluğuna, 5-ə bölünənləri b çoxluğuna Deməli bizə deyir ki, burdakı çoxluğa daxil olan ədədləri sayı tapaq. Bu o deməkdir ki, 3-ə bölünənlərin içində həm də 5-ə bölünənlər var. Bu 5-ə bölünənləri burdan çıxmalıyəm. Yalnız 3-ə bölünənləri götürməliyəm. İndi bir dənə 60-ın içərisində əvvəlcə 3-ə bölünən bütün ədədləri tapmaq üçün deməli qaydamız belədir. 60-ın içində ən böyük 60-a bölünən ədəd 60-dır. Ən kiçik 3-ə bölünən ədəd isə 3-dür. Deməli, böyükdən kiçiyi çıxıb 3-ə bölüb üstünə bir dənə gəldim. Bu da elədir. 57 bölünsün 3 üstə gəl 1. 57-ni 3-ə böləndə bir dəfə 27-də 9 dəfə. Üstünə də bir gərləm eləyir 20 dənə. Deməli 3-ə bölünən, yəni NA belə yazaq. NA = 20 dənə. Bunun içərisində 5-ə bölünənlə sayını çıxmalıyam mı? İndi 5-ə bölünən sayını tapım. Deməli yazaq 5 əndə yenə 60, ən kiçiyi 5. Bölürəm 5-ə, üstünə gələn 1-i. 55-i bölürəm 5-ə, üstünə də 1 gələrəm. Bu da eləyir. Deməli 11, 11-in üstünə 1 gələndə 12, 5-ə bölünənlərdə 12 dənədir. İndi hər içsinə, yəni 15-ə bölünənləri tapaq. 15-ə bölünənləri tapanda yenə ən böyüyü 60, ən kiçiyi 15 çıxıram. Bölünsün 15 + 1 = 60dan 15 çıxıram 45. 45 15-ə bölürəm də gələm, 3, üstünə gələm, də 1 gəlirəm. 3 3-ün üstünə 1 gələndə 4. Bu o deməkdir işi. Şey. İndi tapdıqlarımı yerləşdirim. Deməli A çoxluğudur, bu B çoxluğudur. 15-ə, yəni həm 3-ə, həm 5-ə bölünənlər 4 dənədir. Bu ortaya yazıram 4 dənə. A çoxluğunun elementləri 20 dənə idi, 4 dənəsini ortaya yazdığıma görə burada qalır 16 dənə. B çoxluğunun elementləri 12 dənə idi, 4 dənəsini bura yazdığıma görə burada qalır 8 dənə. Bizə də bura lazımdır, deməli həmin lazım olan elementlərin sayı 16 dənə imiş. Buna da belə deyirik, n A - B = 16 dənə. Deməli doğru cavab olur B variantı. Növbəti məsələmiz Usta deyir işin 1/2 hissəsini A günü. İşin bilmirik nə qədərdir. X vurulsun 1/2 bərabərdir A. E, 4/3 hissəsini x vurulsun 4/3 bərabərdir bunu da B günü. Di A/B-ni tapın. A/B-ni tapmaq üçün 1/2 x-i, yəni A-nın qiymətini 4/3 x-ə bölürəm. X-lər ixtisar gedir, qalır 1/2 * 3/4. Bunlar da ixtisar gedir, qalır 3/2. Nisbəti daha doğrusu 3/2 bərabərdir d variantı. Sonra 12-ci tapşırıqda bizə verilir ki, iki dənə qoşu bucaq. Qoşu bucaqların biz bilirik ki, cəmi 180 dərəcədir. Cəminin 180 dərəcə olmasından bir dənə də bunlar alfa, beta ilə işarələmişəmsə, COB, yəni alfa - beta yerinə yazanda 12 alfa - beta = 40 dərəcə və qonşu bucaqların cəminin 180 dərəcə olduğunu bilərək sistem tənlik yaradıram. Bunları tərəf-tərəfə toplasam 2 alfa = 220-yə, alfa da bərabərdir 110. -a. Bizdən AOC-ni, yəni bu beta-nı soruşur. Beta da bərabərdir 180 - 110, elə yer 70 dərəcə. D variantı. 13-cü tapşırıq. Bərabər yanlı üçbucaq verilir bizə. Deməli, burada e, məsələnin sualına görə arxadakı cavab düz gəlmir. Arxadakı cavabın düz gəlməsi üçün B təpəsindən üçbucağın daxilinə çəkilmiş çevrənin mərkəzinə qədər olan məsafəni tapın des idi, cavab düz olardı. İndi mən ikisini də tapasıyam ki, mən hansı lazımdır onu görəsən. Deməli, çəkirəm bir dənə bərabər yanlı üçbucaq. Yan tərəfləri 15, 15. Buradan da bir dənə hündürlük çəkirəmsə, həm median, həm tənbülən, həm hündürlükdür. AC-si 18-dirsə, deməli 9-9-a bulara düşür. Şu bucağın ABC-də, deməli AC oturacaqdır, B də burdadır. İçində də bir dənə çevrə var. Həmin bu çevrənin mərkəzini də adlandırıram. O ilə B-dən düşən nöqtəni də adlandırıram deyini. İndi məsələni işləyək. Deməli əvvəlcə tapıram burdan AB D üçbucağından hündürlüyü. Deməli, Pifaqor üçlüklərinə görə 3 4 5dirsə, bu 3-ün 3 katıdır, bu 5-in 3 katıdır, bu da 4-ün 3 katı olar. Deməli, BD = 12-yə. BD-ni 12 tapdım. İndi düzbucağın sahəsini tapım. S = oturacaq 18 vurulsun hündürlük 12 bölünsün 2. Burada 2 ilə 18-i ixtisar eləyim. 9 vurulsun 12. Belə dursun. 12 bizə lazımdır. İndi tapmalıyam mən çevrənin radiusunu. Biz bilirik ki, şiir bərabərdir 2s bölünsün a + b + c. S-i tapdım. 2 * 9 * 12. 30 3 * 30, buda 8. Hamısı bir yerdə eləyir 48. İndi ixtisar eləyim. 12 ilə 48 ixtisar eləyim 4. 2 ilə də 4 ixtisar eləyim 2. Qaldı 9 bölünsün 2. 9-u 2-yə böləndə eləyir 4.5. İndi e, biz baxıram ki, bizə OB lazımdır da. OB bərabərdir BD - OD. OD-də radiusdur, BD-də hündürlük e, tutmuşam bunu. 12 - 4.5. Deməli, burada qalır 7.5. Əslində cavab 7.5-dir. Amma kim istəsə ki, bura qədər olan məsafəni tapsın, indi məsəl üçün BK-nı belə deyim. BK-nı tapmaq üçün isə Deməli, hündürlükdən, yəni 12-dən çıxmalıyam. KD-ni, KD-də diametridir. 12-dən diametri çıxanda radiusu 4.5 idi də. Diametri də, -də, də. 9dur. -də. 12-dən də 9 çıxanda qalar 3. Yəni kim hansı variantla hissəsi işləyə bilər? Əsas odur ki, məsələni həll eləyəndən sonra, yəni bu ölçüləri tapandan sonra oradan hansı hissəni, hissəsini tapmaq mümkündür. 14-cü tapşırıqda hesablayındıq. Əvvəlcə həmin tapşırığı kəsir kimi yazsam, 0,10063 bölünsün 0,1007. 2-ni 10000-ə vursam olar 63/7. 63-ü də 7-yə böləndə cavab eləyir 9. D variant. 15-də də bölən 9-dur. Qalıqım qismət 8-dir. Deməli bizə bir dənə ədəd verilir. Bunu bölürəm 9-a. Cavaba düşür 8, qalığa düşür 3. Bunu da artıq biz bilirik ki, a-nı tapmaq üçün 8-i 9-a vurub üstünə də 3 üçüncü gəlməliyəm 72-nin üstünə də 3 gələndə elə yə 75. 15-ci cavabı 75 C variantı. C variantı. 16-cı testdə. Bizə verilir üç rəqəmli ədəd. X1, Y deyir ki, bu ədəd 15-ə qalıqsız bölünür. 15-ə bölünür, qalıqsız bölünürsə, deməli həm 3-ə, həm də 5-ə bölünür. 5-ə bölünmək üçün mütləq bu axırdakı ya 0 olmalıdı ya 5. Deməli y-nin yerinə əvvəlcə 0 qoyuram. 0 qoyuramsa, bu 1 də olduğu kimi qalır. Bu x-ə baxım görüm nə isə qoyum ki, 3-ə də bölünsün. Deməli 1dirsə, bura 2 yazsam, eləyər 3 rəqəmlərinin cəmi. Axırda 0, deməli bu 210, birincisindən başladım. Birincisini tapdığıma görə 3-ə bölünən Hər dəfə buğun üstünə 3 şüəyərləm. 2-ni İki tapdım. 2-nin üstünə 3 şüəyərləndə eləyir 5, yəni 510. Bir dənə də üstü şüəyərləm olur 810. Bir dənə də şüəyərləndə daha burada 1100 olur. Çəkir 4 rəqəmli ədədə mə. Demə. Deməli 3 dənə variant burada. Sonra x1 y-də, y-nin yerinə qoyuram 5. 5 qoyuram, burada da 1 yazıramsa 6 eləyir, 6dısə deməli mən bura 0 qoyaram, amma 3 rəqəmli ədəd dediyinə görə 0 qoya bilmərəm. Buna görə də burada ən çi 3-dən başlayıram. 315 sonra 3-ü 3+ıram, bir dəfə 6 qoya bilərəm, bir dəfə də 9. Deməli 615, 915. Bu aydın ki, 2 ilə 1, 2 ilə 01, 5, 2 ilə 0-ın cəmi 2, 5 ilə 0-ın cəmi 5, 8 ilə 0-ın cəmi 8 eləyir. Yəni bunlar az oldu. 3 ilə 5, 8, 6 ilə 5, 11, 9 ilə 5, 14. Deməli bizə də ən böyük qiymətini soruşur. 9 ilə 5-in cəmini deməli tapmalıyam, 14. 17-ci tapşırıq. 0,8 hissəsi 0,64 64 ilə. 0,8 hissəsi 64 olan ədədin 0,6 hissəsi deyir neçədir? Burdan x-i tapmaq üçün 0,6-nı vururam 64-ə, bölürəm 0,8-ə. Deməli, burada bununla də də dostu ixtisar eləməkdən qabaq əvvəlcə belə 10-a vursam daha yaxşı olar. 6 vurulsun 64 bölünsün 8. İxtisar getdi. 8 6 dəfə də 8-in 48. Deməli 0.6 hissəsi də 48-ə bərabərdir. 18 düz xətt üzərində 5 dənə nöqtə qeyd edilmişdir. Bu düz xətt üzərində ki, parçaların sayını tapın. Burada düsturumuz var. Deməli n vurulsun n-1 bölünsün 2 düsturudur. Parçaların sayı Ənində yerinə 5 verib 5 * 4 / 2 20-ni 2-yə böləndə eləyir 10. 10 dənə deməli parça alınasıdır burada. 19-cu tapşırıq. Taxta 12 bərabər hissəyə bölünüb. Taxtanın uzunluğunu götürürəm x. Bunu mən 12 yerə də bölə bilərəm, 10 yerə də. Aydındır ki, 10 yerə böləndə parçağın taxtanın uzunluğu daha böyələsə. X-i bölürəm 10 yerə. Bir dənə hissənin uzunluğu olar x / 10 x-i bölürəm 12 yerə bir dənə hissənin uzunluğu olur x bölünsün 12. İndi bu birinci hissə ikinci hissədən dey 5 santimetr böyük olar. Deməli birinci hissənin uzunluğundan ikinci hissənin uzunluğunu çıxıram, qalır 5. 60 ortaq məxrəcdir. Hər tərəfi 60-a vursam, burada qalır 6x - 5x = 60-u da 5-ə vuran deyir 300. x də bərabərdir ilə 300. Deməli x-i də biz taxtanın uzunluğu götürmüşdü. Axırda da taxtanın uzunluğunun sonucu taxtanın uzunluğu neçə santimetrdir? 30 santimetr. 20-ci tapşırıq əllənməkdən ötürü. Əvvəlcə modullar ya da kvadratları saxlayaq. -1-i yazıram. -1. - -3-dürsə, deməli bu olar +3. Üstəgəl -4-ün kvadratı da 16. Mən fikrinin modulu 2 - -1-in də modulu 1. Surətli olur 18, məxrəcdə olur 1. 18-ə də 1-ə böləndə eləyir 18. 21-ci tapşırığı həll eləməkdən ötürü. Əvvəlcə vurub açıq mötərzələri. Köklü 2-ni kökdə 172-yə vuran da eləyir kökdə 144. Üstə gəl kökdə köklü 2 kökdə 32-yə vuran da 64. Köklü 2-ni köklüyə vur 2-yə vuranda kökdə 4. Bunlar da kökdən çıxan ədədlərdir. Hamısı 12 üstə gəl 8 üstə gəl 2. 10 budur 12 22. Yetkin cavab. 20 ikinci tapşırıqdır. Deyir ki, bərabərsizliyə ödəməyin ən böyük tam ədədi tapın. Bunun üçün deməli biz əvvəlcə bərabərsizliyi həll etməliyik. Aydındır ki, kvadrat bərabərsizliyi olduğuna görə intervallar üsulu ilə həll edirik. 22-də. x kvadratı çıxılsın 8x + 12 tərabərlik sıfır tənliyini əvvəlcə həll eləyib. Deməli, d = d1-nə yazaq. 16 - 12 = 4-ə. x1 = 4 - 2. 4-dən 2 çıxanda qalır 2. x2 də bərabərdir 4 + 2, bu da eləyir 6. Deməli, 2 dənə kökümüz var. 2 və 6. 2 ilə 6-nı almur almırsa, deməli burada olur müsbət, mənfi, müsbət. Bizə lazımdı böyük sıfırlar. Bu oldu bizim həllimiz. Həllimiz oldu, amma 2 ilə 6 həll deyil. Bizə də deyir ki, bərabərsini ödəməyən. Ödəməyəndirsə, deməli 2 ilə 6 üzlə daxıldır. Ən böyük tam ədədi tapın deyir. Aydındır ki, bu 6 olasıdır. 23 nömrəli məsələdə bizə verir təm bulur. Təm bölənin böldüyü hissələrin uzunluqları 2 və 4-dür. Biz bilirik ki, təm böləndə bu parçalar mütənasibdir. Ona görə də mən AB-yə 2k, e, AC-yə 4k yazıram ki, 2k-nı 2-yə böləndə k aləsini, 4k-nı da 4-ə böləndə yenə də k aləsini. Deməli bunu yazmağa ixtiyarım çatır. İndi bu düzbucaqlı üçbucaqda Pifaqor teoremini tətbiq edeyim. 2k-nın kvadratı, yəni 4k kvadrat + 2 ilə 4 toplayanda 6 eləyir. 6-nın da kvadratı 36 bərabərdir 16k kvadratına. Burdan 12k kvadratı bərabərdir 36-ya. k kvadratı bərabərdir 3-ə. k də bərabərdir kök altındə 3-ə. İndi baxıram bu qrafdakı üçbucağa. Yəni balaca üçbucağa çünki deyir ki, AD-ni tapın. B A D BAD-nin burası 2. K-nı da kök3 e, tapdım. 2-yə vuran da 2 kök altında 3. İndi yenə Pifaqor üçüncü dəfə tətbiq eləyərək AD-ni tapıram. AD-nin kvadratı bərabərdir. Bunun kvadratı eləyir 12, 2-nin də kvadratı eləyir 4. 12-ni də 4-ü toplayanda 16. Deməli burdan da AD-nin özünün 4-ə bərabər olduğunu tapmış oluram. 24-cü məsələ. Tərə üçbucağın iki dənə medianı bir-birinə perpendikulyardır deyir. Üçbucağın iki dənə medianı bir-birinə perpendikulyardır. Bu da mediyandır. Deməli bura bura bərabərdir və bunlar da bu da mediyandır. Yuxarıdan düşən də mediyandır. Bu üçbucağın sahəsini tapın. Biz bilirik ki, medianlar kəsişmə nöqtəsində 2:1 nisbətində bölünür. Deməli adlandırsam bu üçbucağı ABC. Bunu BD adlandırım, bunu da K adlandırım. İndi B-dir bərabərdir 3K-ya. Bu da 6-dır. Burdan K bərabərdir 2 tapıramsa, deməli bura 2-dir, bura da 4-dür. AK-nı da öbür mediandır. 8 verib. AK da bərabərdir 8. İndi mən bunlardan istifadə edib üçbucaq ABK-nın sahəsini tapa bilərəm. S üçbucaq bərabərdir Yəni bu üçbucaqdan gedir də söhbət. Oturacağı 8-dir, hündürlüyü 4-dür. Sahəsini tapaq onda. 8 * 4 / 2 = 16. İndi baxın, bu üçbucağın mən sahəsini tapdım. Bu yuxarıdakı üçbucaqdır. Buranın sahəsini tapdım 16. Bunun oturacağı buradır. Bu bürüş bucağında oturacağının bərabərdir və eyni üçbucaqdan getdiyinə görə söhbət. Bunların hündürlükləri də bərabərdir. Deməli yazıram ki S üçbucaq ABK = S üçbucaq KAC-yə. Və bunların da hərəsi 16-16dursa, onda bütün üçbucaq S üçbucaq ABC də bərabərdir 16 * 2-yə, 16-nı 2-yə vuran deyilir 32. Verilmiş üçbucağın sahəsi 25-ci tapşırıq. Deməli, diaqram verir bizə, diaqramda. Deyir ki, ailənin aylar üzrə təbii qazdan istifadə miqdarları verilmişdir. Deməli, birinci birinci ayda 15. 2-ci ayda 30 kubmetr, 3-cü ayda 10 kubmetr, 4-cü ayda isə 25 kubmetr qaz işlədilmişdir. 4 ayda birlikdə işte, 25 ilə 15 * 40 bu da 40. 80 kubmetr qaz işlənmişdir. Və 1 kubmetrinin qiyməti 0.1 manatdır. 80-i də vururam 0.1-ə eləyir 8 manat. Deməli 4 ayda 8 manat qaz ödəmişdilər. Yəqin ki ayaqlarına düşüb. Bu da oldu doğru cavab 8 manat. Axırıncı e, sınaq 8 idi bu. Növbəti sınaqda görüşər inşallah. Sağ olun.